Deyir ama eləyən yoxdur. Toliki Xırdalanda döymüşdülər de o gədəylə. Kamil Zeybilə kimlə döymüşdülər? Xırdalanda küçük balası kimi döymüşdülər. Xırdalan tərəfdə Toliki. Hani bunu deyirlər, eləyən yoxdur da. Eləyən yoxdur da. Bu bir çamı çıxıb deyir. Toliksən, tuziksən, bilmir ama şərəfsiz, apik geyrət. Azərbaycanın mahçı da, əskəri de, elə Azərbaycanı qoruyan oğlanlardır. Sən Almanya'da tuman altında gizlənən anı da əsmaqlar qoruyub, apik geyrət. Ay oğlan, iki qazı atası, Elbrus qəhrəmanov. Şərəfsiz, apik geyrət, tuzik. İndi bütün xalq belə Tolikə qarşı hiddətlidir, amma bugün Daxili İşlər Naziri açıqlama verirdi. Daxili İşlər Naziri. Analoğu olmayan açıqlamadır. İnan Allaha, Daxili İşlər Nazirliyinin açıqlamasını eşidəndə adam dəhşətə gəlir. Alo, alo, alo. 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 Troldu bilirəm, danışmağa da qorxurlar. Neyse, Daxili İşlər Nazirinin açıqlamasını görmüşsünüz dəyərli həmvətənlərim. Aparıcı deyir ki, Daxili İşlər Nazirliyindən elə açıqlama veriblər ki, adam dəhşətə gəlir. Bo, bo, təzə qanun çıxıb ölkədə, konstitusiyada təzə maddələr çıxıb, cinayət maddələri, nə bilim, baxın, Daxili Tolikin maxilləri, özə Tolikin maxilləri ha. Tolikin maxilləri təhqir etməsi ilə bağlı Daxili İşlər Nazirliyindən rəsmi açıqlama. Daxili İşlər Nazirliyi Möhtəzidə Din canlı yayımda maxilləri təhqir edən prodüser Tariq Əliyev Möhtəzidə Tolik barəsində məsələyə aydınlıq gətirilib. Daxili İşlər Nazirliyindən aydınlıq gətirilib. Belə ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütləvi informasiya vasitələri ilə əlaqələr şöbəsinin rəisi polis mayoru Erşad Hacıyev bildirib ki, Tariq Əliyev özü-özü ilə bağlı tədbir görüb. Özü-özünü cəzalandırıb. Sosial şəbəkələrdə də, şəbəkə hesabında da aralarında yaranan mübahisəyə aydınlıq gətirib. Deməli, dəyərli vətənlərim, təzə qanun çıxıbdı ölkədə özü-özü barədə tədbir görmə. Deməli, siz bir dava eləyib qonşunu vurmuşsunuzsa, siz bir oğurluq eləmişsinizsə, gəlib oturarsınız efirdə, bir dənə şillə vurarsınız, özdə iki dənə şillə belə və yaxud oğurluq elədiyin ələ bir dənə belə şillə vur, çəkişdən üstündən vur və s. özünü cəzalandırma. Çox böyük cinayət törətmisənsə, kimisə öldürmüsən, xəsarət yetirmisənsə, məsələn, qalx özü intihar elə, göydən tulla, özünü cəzalandır. Nəyəcə, Tolik gördü, nə tərə fırlasa da xeyri yoxdur. Anasına bir kişi tapdılar, erməni tapdılar. Zaten anası erməni idi. Erməni yerə getdi. Özü də getdi Azərbaycana. Füsü qutardı. Nə tər olur, Tolik məsələn, nə də hər, onun maşını nə idi, o şey var, belə, adda yadın, Porsche. Ən son model Porsche-də gəzir Tolik. Nə tər olur elə? Nə tər olur elə, Tolik, mənim nəslimdə bir dənə Bakıda normal evi olan yoxdur. Tolikin götünü verənin 4 dənə evi olur, 12-si villadır. Nə tər olur elə? Var qız daşıyan Mamaroza deyirlər. Bir də var oğlan daşıyan. Bilmirəm ona nədir? Nə Petiroza deyirlər. Nə deyirlər? Peti daşıyan. Yəni Tolik qeyri qanunu olaraq nazirliyin, yəni petilərin naziridir Tolik. Və bütün məmurlar, ürəyi oğlan istəyən məmurlar Tolikə xəbər göndərir. Tolik neçə yaşında, nə tərbiyyədə oğlan lazımdırsa onu təşkil edir. Birinci Tolikin qorunma səbəbi bu. İkinci Tolikin qorunma səbəbi. Tolik ermənidir. Birbaşa Əliyevlərin, Paşayevlərin, xalqın qeyrətli oğlanlarını, qeyrətli təbəqələrini petxulaşdırmaq, sındırmaq təbliğatını və təşviqatını aparır. Və nəzərinizə çatdırım ki, bu günə kimi Tolikin Mübariz İbrahimov barədə danışdığını görmüsünüzmü? Bu günə kimi Tolik, məsələn, Tehran Məsimov kimi spesnazın qəhrəmanları var, qəhrəman əskər və zabitləri var. Onlar haqqında danışılanları Polat Həşimov barədə ağız dolu danışdığını eşitmişsinizmü? Ha? Eşitməzsiniz. Çünki Tolik ermənidir. Anası ermənidir Tolikin. Anası Pusad erməni ilə evlidir.
Gəldilər də analı balalı gəldilər siyasi mühacir kimi. Və ərzə də yazdılar ki, biz erməniyik, bizə Azərbaycanda yaşamağa imkan vermirlər. Almaniya hakimləri də dedi ki, nətər ermənilər yaşamağa, Bakı da ola erməni, 50 min erməni var Bakıda. Sizi deport edəcəklər. Neysə, hə, belə olan vaxtı Tolik, hələ bir şeydə də yazmışdı ki, bir yerdə Tolik yazmış, mən cinsazlığın nümayəndəsiyəm.